Tər deməni ortadan qaldırmaq üçün kosmetik vasitələrdən istifadə edirik. Bu vasitələr xoş olmayan qoxuları aradan qaldırsa da zərərləri kifayət qədərdir. Mövzu ilə bağlı Səhiyyə televiziyasının hər səhər canlı yayımlanan Sağlam səhət verlişində qonaq olan Bioloji tibabət klinikasının həkimi fitoterapevt Əli Zərbalıyev fikirlərini qeyd edib. Antiperspirant Bildiyimiz qoltuğumuzun altına dımız sıxdığımız antipespirantların tərkibində alüminium oksid, alüminium hidroksid olur. E, niyə bunu qatırlar? Çünki higroskopik bir maddədir. Yəni e, suyu özünə çəkdiyinə görə tərlemənin önün alır bu maddə və bir əsasdır antipespirantlarda. Ona görə də e, sürəkli istifadə etdiyi zam etdiyimiz zaman antipespirantları xroniki olaraq alüminiumla zəhərlənirik bədənimizi zəhərləməmək üçün tərləmənin qarşısını alan təbii vasitələrdən istifadə etməliyik deyə fitoterapevt bildirib. Tərləmənin qarşısını təbii üsulla almaq üçün isə soda ilə az miqdarda suyu qarışdırıb tərləyən nahiyələrə çəkməyiniz kifayətdir.